Ermənistan baş naziri Nikol Paşinyan Laçın dəhlizindəki vəziyyətə münasibət bildirib. O bildirib ki, son günlər Dağlıq Qarabağda humanitar vəziyyət son dərəcə kəskinləşib. Azərbaycan əvvəlcə Laçın dəhlizini bağladı, sonra Dağlıq Qarabağı təbii qazla təmin edən kəməri bağladı. Bu təxribatçı əməllər nəticəsində Dağlıq Qarabağ sakinləri sərbəst hərəkət hüququndan məhrum edilib. Binlərlə insan, o cümlədən uşaqlar, soyuq qış şəraitində yollarda qalıblar. Azərbaycan faktiki olaraq 120 min insanı mühasirədə saxlayaraq onları girov götürüb. Bu böhran Azərbaycanın üzərinə götürdüyü beynəlxalq öhdəlikləri yerinə yetirməməsi nəticəsində yaranıb. Artıq dəfələrlə deyildiyi kimi, Laçın dəhlizinin bağlanması Azərbaycan tərəfindən 9 noyabr 2020-ci il tarixli üç tərəfli bəyannamənin 6-cı bəndinin kobud şəkildə pozulmasıdır. Bəyanat isə altında Azərbaycan Prezidentinin də imzası olan bir sənəddir. 11 may və 14 noyabr 2021-ci il və 13 sentyabr 2022-ci il təxribatları və Ermənistan Respublikasının ərazilərinin Azərbaycan tərəfindən işğalı da bəyannamənin 1-ci bəndinin kobud şəkildə pozulmasıdır. Ermənistan-Azərbaycan sərhədində hər gün atəşkəs rejiminin pozulması da üçtərəfli bəyannamənin 1-ci bəndinin müddəalarının Azərbaycan tərəfindən kobud şəkildə pozulmasıdır. Azərbaycanın davamlı olaraq Dağlıq Qarabağın olmaması ilə bağlı iddiaları da dəfələrlə danışdığım üçtərəfli bəyannamənin kobud şəkildə pozulmasıdır. Laçın dəhlizinin fəaliyyəti ilə bağlı yuxarıda üçtərəfli bəyanatın 6-cı bəndinin pozuntularını qeyd etmişəm. Azərbaycan həmçinin bəyannamənin 7-ci bəndini kobud şəkildə və davamlı olaraq pozur. Buna görə məcburi köçkünlər və qaçqınlar Dağlıq Qarabağ ərazisinə və ona bitişik ərazilərə qayıda bilmirlər. İndiyədək BMT nümayəndələri Azərbaycanın yaratdığı maneələr səbəbindən Dağlıq Qarabağa daxil ola bilməyiblər. Azərbaycan həmçinin üçtərəfli bəyannamənin hərbi əsirlərin, girovların və digər həbs edilmiş şəxslərin mübadiləsinin aparılmalı olduğu 8-ci bəndini də kobud şəkildə pozur. Azərbaycan indiyədək ən azı 33 əsir, girov və digər məhbusu saxlayır və Ermənistana qaytarmaqdan imtina edir ki, bu da təkcə üçtərəfli bəyannamənin deyil, həm də humanitar hüququn kobud şəkildə pozulmasıdır deyə Paşinyan çərənləyib.